Salam, hər vaxtınız xeyir, gözəl YouTube izləyiciləri. Mən Maksud Mahmudov, həmişə kimisinin qarşınızdayım. Dünən ayın 13-ü, hamı bildi ki, Türkiyənin İstanbulda bizim 21-ci əsrin xeyriyyətçisi Hacı Zeynalabdinin Musa Narıyevi Mübariz Mənsimovun məhkəməsi oldu. Allah qapısını açsın. Gözəl xeyriyyəçi, gözəl qardaş. Mən niyə görə onun haqqından tez-tez danışıram? Adamımızda Allah var da, adam gördüyünü deyər. Nə qədər tələbələrimizə, kimlər üstünə gedib, hamısına yardım edib. Buradan üzümü tuturam. Yenə deyicələr başladı da, Maksud Mahmudov. Şeytan şükür, canıb zolmasındansın. Bax var idi, Əlikram Hümbətovu Quran artından keçirirdin. Ama sen öyle cildin var ki, oy oy oy, öyle şeytan şükürsen sen. Quran altından kesilirdin. Yol gösterirdin, xeyir dua verirdin. Sen neyse, sen şeytan şükür. İstesen Türkiye kardeşimizdir. Hamı gördü ki, bu müharibə dövründə bize doğrudan da böyük kardeşler elədi, sağ olsun. Niye ağız açmırsan bir dini xadim kimi ki? Ada bu FETÖ'cü ola. O boyda FETÖ'cü Əli Həsanovu, hamı bilir, bütün dünya bilir, Əli Həsanovu buradan hörmətli yola saldınız, onu həbs eləmədiniz, onu qoymadınız. Mübariz Mənsimova həbəşə FETÖ'cü damğası yapışdırırsınız. Bilirsiniz nə bunu edirsiniz? Allah Taala deyir, gec eləyər, güc eləyər. Vaxt zaman gələcək, nahaq, kim ki o tələbə balalar var, heç olmasa da, bir qarın da olsa bu Ramazan ayı stollar açıb verirdi onlara, gedib yiyirdi. Onların ahı, həmin o Azərbaycandakı FETÖ'cülər var, daş altında yatan kərtənkələlər, sokallar. Allah da alıb sizə, bax, irin-irin burnunuzdan gətirəcək ki, onda anası var, onda atası var, onda körpə balalar var və o bizim fəxrimiz idi. Azərbaycan övladı, Azərbaycanın hər bir iş adamı başqa dövlətdə ki, Azərbaycan vətəndaşlarına kömək edir. Onun ayağını kim ki, Azərbaycanda olan bu oğraş bicbala məmurlar var, bir ikisindən uzaq, qazlayırlar ki, birdən nəsə də gələr gelirlərini göstərir. Bu bazı məsul sizi deyinir, sağlığına qismət o boyda tankerləri zadı. Gözünüzü götürməməzlikdən ona FETÖ'cü damğası yapışdırdınız. Elə FETÖ'cünün böyük o seyrisi çatsan ya, balaca, cücü, uşa cücü. Ramiz Mehdiyev, Əli Həsanov, söhüş kampaniyasını yaradan oğraşlardan biri, Eldar Mahmudovlar, bunlar FETÖ'cülər qala-qala, Mübariz Mənsimovun adını nə tez ötürdünüz Türkiyə hakimiyyətinə. Hər şeytan şükür. Deyirəm də, Əlikramı Hümbətovu Quran altından keçirirdim. Elə düz eləmişdi o, Allah Əbülfəz Elçibəyə qəni-qəni rəhmət eləsin, sənə bir qəşən söz demişdi, sənin nə qədər maskon var. O kişinin sözü rəhmətliyin gəlir yerinə tutur. Nə olardı? Bəlkə oylar elə bir salam vermişdi. Hamımız təmizik, hamımız bu təmizdir. Heç ola da bilməz ha. Ola bilər kim nəsə görüşüb da. O deyə onu soqar. Rövnənd. O deyə torbasını tikdirdin. Hamının torbasını tikdirə bilərsən. Elvini də gətirə bilərsən. Maksudu da gətirə bilərsən. Avropadakiləri döyüldürə bilərsən, hələ qorx, hər şey etdirə bilərsən, hər şey. Bir gün yatıb durursan ki, hər şey alt üstə oldu, onda özü və sual verirsən ki, adı bu necə oldu belə, bax, onda yadva salarsan ki, ağa qara, qarıya ağa demək nə olan şeydir. Fəxrimizdir də, Mübariz Mənsimov. Mən bir keçən il bu vaxtları demişdim, Allah Röşən Lənkəranski qəni-qəni rəhmət eləsin. Cəmi dünyadan köçən Allah Taala böyük qardaşların hamısına rəhmət eləsin. Onlar da oradan da haqqı deyən qardaşlarımız olub, fəxrimiz olublar. Yenə deyim, Allah Röşən Lənkəranski qəni-qəni rəhmət eləsin ki, o, mən deyim, sağ olsaydı, mən əminəm ki, Mübariz Mənsimov bu qədər Türkiyədə həbsdə olmazdı. Onun sözü hər yanında keçirdi. Nurşeyli bizim bu məmurların sözü keçmədi. Şeytan şükür, sən də cənub zonasındansan. Mübariz Mənsimov da cənub zonasındandır. Allah qəni-qəni rəhmət eləsin.
bütün müsəlman dünyasının fəxri, mübarizimiz, şəhidimiz, o da Cənub zonasındandır. Lyoşen Lənkəranski də Cənub zonasındandır. Sən Cənub zonasının ləkəsi oldun. İstəsəydinsə, sən istəsəydin, sənin sözünü alır, sən rövnəndi qoyarsan dilvin üstünə, belə bulkə olur demək, lump eləyib şeytan şükür udarsan. Deyərdin ki, otur yerində. Çünki sənin özündə sən FETÖ-cü deyilsən, Rusa qulluq edən fraolardan, generallardan biri olmuşsan. Gül kimi düz adamları, sözün düzüngən adamları nə qədər istəyir Azərbaycanda, istəyir Azərbaycandan kənarda şərlətdirib içəri qoyduracaqsınız. Fəxirlərimizdir də, pisdir. Gəmi bıraxdı, Heydər Əliyevin adına bir gəmi. Bizim geroyların adına bir gəmi, tanınmış akademiklerin adına bir gəmi, fəxrimizdir də bu gəmilərimiz okyanlarda üzür. Qarabağın adına bıraxdı, Səfiləmirəmsə Ağdamın adına bıraxdı, Azərbaycan gəmisi bıraxdı. Ama bu fəxrimizdir də, okyana çıxanda görür, getdi Heydər Əliyev paramı, bu yandan da bir də Amerikanın paramı, bu fəxirdir də. Niyə qabağını alırsınız, hə? Rövnətlər mi, olar mı, bular mı? Allahdan qorxmursunuz. Onun anası o yaşlı qadının göz yaşlarından, atasından, halbuki cəmi tutub içəri qoyduğunuz haqsız adamların anasından, atasından, balalarından, həyat yoldaşlarının göz yaşından qoxmursunuz, onu şəhər edib içəri atdıran dəyyüz köpü uşağı, fahişə köpü uşağı. Allah gec eləyə, güc eləyə. Mən yenə sonunda deyirəm, Allah sənə Rövşən Lənkəranski rəhmət eləsin. Sən olsaydın, çoxdan mübariz mənsimov çöldə olardı. Sağ olun, əzizləyicilər.